Salam əziz dostlar, bu gün biz bioloji 6-cı sinif dərsliyi ilə prokariot orqanizmlə mövzunu keçəcəyik. Gəlin avicədə oxuyaq. Nüvəsiz orqanizmlər, prokariotlar. Hüceirəsində formalaşmış nüvəsi olmayan orqanizmlərə prokariot da adlanır. Prokariotlara bakteriyalar aiddir. Bakteriyaların quruluşu. Bakter hüceirəsi sitoplazması xarici plazmatik membranla əhatə edilmişdir. Onun da membranının xaricində hissəsində qalın və möhkəm hüceyrə divarı olur. Bu, bunlar bakteriya hüceyrəsinin qlaufunu əmələ gətirir. Hüceyrə divarının altında bəzən qoruyucu funksiya yerinə yetir silikli kapsula da rast gəlinir. Bəzi bakteriyalarda hüceyrə qlaufunun səthində hərəkətə xidmət edən bir və ya iki Bir neçə qamçı olur. Bəzən qapçı so olma hərəkətsiz formalarda rast gəlinir. Bakteriyalara və digər prokariol hücerlə formalaşmış nüvə olmasa da, hüceyrəsinin mərkəzi hissəsində nüvənin funksiyasını yerinə yetirən irsiat maddəsi hə, irsiat irsiat maddəsi həcminin sitoplazmada zülal sintezindən iştirak edən ribosomlar olur. Sporun yaranması Bakteriyaların bəziləri əlverişsiz şəraitdə, qida çatmadığında, temperatur kəskin dəyişiklikdə, quru havada, qalın örtüklə örtülərək spor yunanca toxum əməli gətirir. Sporla külək vasitəsilə asan yerələr. Şəraitin əlverişli olduğuda sporun qabığı dağılır və bakteriya hüceyrəsi yenidən fəaliyyətə başlayır. Bakteriyaların formaları. Bakteriyaların formaları görə küre şəkilli, yəni koklar, spiral şəkilli, yəni spirillər, vergül şəkilli, vibrionlar. Bir də çək çö köp şəkilli, basilər. Bu bakteriyaların əksəriyyəti çox kiçik ölçüdə olduğu üçün mikroskopla görmək mümkündür. Gen tapşırıqlarımıza keçək. Bakteriya her 20 dəqiqədən 1-2-2'ye bölünürsə Sistemi devam etdirir. 1 saat ərzində yaranan bakteriyaların sayını hesablayın. Yəni 1 saata 20 dəqiqə bir bakteri iki yerə bölünür. 20 dəqiqə. 1 saatda isə 3 dənə 20 dəqiqə var. Deməli ikini iki yerə bölündükdə 4, 4-ü də vuranda 2 ye. 8. Deməli həmişə biz 2-yə vursaq, məsələn, 2-ni vurduq 2-yə 4, 4-ü vurduq 2-yə 8. Sonra 8-i vurduq 2-yə 16, 16-nı vurduq 2-yə 32 və belə sayılara gedir. Bu məsələlər çoxlu testlərdə düşür. Ona görə 1 saatda 60 dəqiqədirsə, deməli də 3 də 20 dəqiqə var. Bir bakteriya isə 2 yerə 20 dəqiqəyə bölünür. Ya yəni, nə öyrəndiniz? Bakteriyalar bakteriyalar Prokaroefar aiddir. Onlar koklar, spirillər, vibriyonlar və basillər alana müxtəlif formaları olur. Bakteriya hüceyrəsi zula sintezindən iştirak edən ribosom məməlekdir. Bəzi bakteriyalar əlverişsiz şəraitdə spor yaranır. Öyrəndiklərinizi yoxlayın. Bu axtılmış sözlə əlavətli cümlələri tamamlayın. Bakteriyalar prokariollara aid edilir, ona görə ki, onların nüvəsi olmur. Belə nüvəsiz orqanizmlər prokariot orqanizmlə deyilir. Prokariot orqanizmlər bakteriyalar arasında olur. Bakteri hüceyrəsinin bitki hüceyrəsindən fərqi. Bakteri hüceyrəsinin nüvəsi olmur, bir də bitki hüceyrəsinin hüceyrə divarı olur. Amma bakteriya hüceyrəsinin hüceyrə divarı olmur. Əlverişsiz şəraitdə bəzi bakteriyalar spol spor halında olur. Yəni spor quru ya da isti şəraitdə yəni əlverişsiz şəraitdə olduqda bütün bakteriyalar spor yaradır. sualınız əziz dostlar növbəti videolarda görüşərik hələlik